Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Mərkəzi Bank manatla bağlı qərar verdi. Azərbaycan Mərkəzi Bankının idarə heyətinin qərarı ilə uçot dərəcəsi sabit saxlanılıb. Ölkə az xəbər verir ki, bu barədə AMMİ-nin məlumatında qeyd olunub. Belə ki, uçot dərəcəsi 7.75% faiz dəhlizinin aşağı həddi, 6.25% yuxarı həddi isə 9.25% səviyyəsində dəyişməz qalıb.